Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında yenə də sizinləyik. Bugün Soydaş özəl bir gündə sizin görüşünüzə gəlib. Bugün Güney Azərbaycanda tanınmış el ağsaqqalı, istər yaradıcılığında, istərsə də həyatında hər zaman Azərbaycan mədəniyyətinin keşiyində olan və Azərbaycan davasına, Azərbaycan mədəniyyətinə istər maddi və mənəvi dəstəyini heç zaman əsirgəməyən çox dəyərli Həsən Dəmirçinin bugün vəfatından tam bir il ötür. Və bugün biz Güney Azərbaycan haqqında danışarkən məhz bugünkü verilişimizi Həsən Dəmirçinin xatirəsinə həsr elədik və verilişimizdə Həsən Dəmirçinin yaxın əzizlərindən biri, dostlarından biri, hər zaman Həsən Dəmirçinin yanında olan çox dəyərli bir dostumuz, hal-hazırda Almaniyada yaşayan Güney Azərbaycanlı insan haqları müdafiəçisi Nağı Mahmudi bugünkü verilişimizdədir. Nağı bəy, xoş gördük sizi. Təbii ki, Həsən Dəmirçi haqqında danışmaq mənim üçün də şəxsən qürurludur. Bir neçə dəfə istər Güneydə olarkən, istərsə Quzeyə gələrkən də görüşlərimiz olub. Amma ilk öncə, yəni Güney Azərbaycan deyərkən ağla gələn 5-10 isimdən biri də şübhəsiz ki, ilk sırada olan isimlərdən biri Həsən Dəmirçidir və bugünkü verilişimizin də onun xatirə həsr edilməsi onun ruhuna edə biləcəyimiz kiçicik cüzi bir xidmətdir və bunu özümüzə borc bildik. Nağı Mahmudi Həsən Dəmirçi haqqında onu necə xatırlayır? Öncə bunu eşidək. Hər şeydən öncə təşəkkür edirəm mənə dəvət etmək üçün. Həsən bəy Dəmirçidən danışmaq, o farsçada deyirlər ki, səhli mümtənə idi. Həm belə çox belə rahat nəzərə gəlir, amma başqa tərəfdən də çətindir. Rahat nəzərə gəlir bu cəhətdən ki, Həsən bəy Dəmirçi gördüyü işlər o məsələdə deyir, də deyir, kör əlin çəksə görər, yəni göz lazım deyil. Yəni onun gördüyü işlər, yəni bir sürü gördüyü işlər və davamlı gördüyü işlər yorulmadan, usanmadan, çəkinmədən, qorxmadan, yəni bütün maddi və mənəvi və cismi hətta təziqlərə rəğmən bu insan heç zaman dayanmadı. Yəni, ən son günə qədər belə, hətta xəstəxanada ki, səhər əməliyyat olmalı idi, bu insan yenə də orada elə fəaliyyətini unutmur, çalışmasını unutmur, Azərbaycanı unutmur və orada deyir ki, mən yeni bir şeir yazmışam və xəstəxanadan çıxandan sonra bunu bəstələmək istəyirəm. Amma təəssüf ki, olmadı və mən şəxsən Həsən bəy Dəmirçinin ölümünü bir normal, bir təbii ölüm kimi yox, bəlkə birbaşa İran hakimiyyətinin onun canına qəsd etdiyini bilirəm. Bilirəm, bu anlamda yox ki, mən oradaydım. Həsən bəy Dəmirçinin gördüyü işlər, onun fəaliyyətləri və neçə dəfə bu insana çatdırmışdılar elə müstəqim olaraq, qeyri-müstəqim olaraq ki, səni qalmışıq sənin əlində ki, biz neynəməliyik sənində. Və demək olar ki, bir Həsən bəy Dəmirçi İran hakimiyyətinin boğazında bir sümük kimi qalmışdı. Nə ata bilirdilər, nə uta bilirdilər. Və o xəstəliyində çox böyük bir imkan yarandı. Yəni, bəlkə Həsən Dəmirçini zindanda öldürsəydilər, çox səsküy ola bilərdi. Amma xəstəxanada belə görünür ki, xəstədir, gedib ora cərrahlıq olunsun filan. Və həkim gəlir, bunu görür, o həkim ki, bunu əməliyyat eləyəcəkdir, deyir ki, sən maşallah çox yaxşısan, belə yaxşı ruhiyyəm var və heç də narahatçılığı yoxdur. İki gün sonra buradan sən çıxacaqsan əməliyyatdan sonra, amma təəssüf ki, olmur. Və mən istəmirəm belə deyəm ki, onun yaxınları, hər halda ailəsi məndən daha qabaqdı ona və ya başqa dostları da onların təşəbbüsü ilə gedib xəstəxanaya, amma mən ən azından bunu deyə bilirəm, çox böyük səhvə yol verilib. Kəş Türkiyəyə aparaydılar və artıq biz Həsən bəy Dəmirçinin bugün itirdiyi haqda yox, bəlkə onun fəaliyyətlərinin
davamı haqda danışa bilirik. Şübhəsiz. Elə bugünkü verilişimizi biz siz Bakıya gələndən bu barədə planlaşdırmışıq. Bəlkə də qismət belə oldu ki, Həsən Dəmirçinin vəfatının il dönümünə düşdü və Həsən Dəmirçi ilə sizin yaxınlığınız, Həsən Dəmirçiyə mənim sonsuz sayğılarım olub. Həsən Dəmirçi mən Güneydə yaşayarkən evimdə də olub, hətta mənim tarımı da çalıb. Ruhu şad olsun. Bir gerçəkdən bir sarsılmazlıq, əyilməzlik abidəsi idi öz varlığı ilə. Hər kəs, yəni bəlkə də yeganə insanlardan idi ki, mən sizin yanınızda cəsarət olmasın, siz daha yaxşı bilirsiniz. Yəni haqqında mənfi söz deyə biləcək insan bəlkə də mümkün deyildi, ola bilməzdi. Hə, dediyiniz məsələ artıq vəfatının bir ilində yeni faktlara işarə edirsiniz. Bu çox diqqət çəkən məsələdir və üzərində dayanmalı məsələdir. Amma Güney Azərbaycan, mən dünən bir yazında da yazmışdım, Əbu Fəzilçi bəyin də doğum günü elə Həsən Dəmirçinin vəfat günü ilə eyni günə düşür. Dedim ki, Güney Azərbaycan davası, Bütöv Azərbaycan davası Əbu Fəzilçi bəydən sonra yetim qaldı. Gerçəkdən Güney Azərbaycan davası, belə deyək, öz qeyrətli oğullarının Təbrizdə, Ərdəbildə, Urmuda, Miyanada, Marağada, Mərənddə, fərqi yoxdur, Sulduzda, Meşkində, hər yerdə olan qardaşlarımızın, bacılarımızın çiynində gedir. Amma dövlətsiz millətimiz var orada, onların da durumunu anlayırıq və belə halların olması, bir zaman mühəndis Əmanının həlak olması, şəhadəti ilə bağlı da bu məsələ gəlmişdi gündəmə. Belə şeylər olur. Biz Həsən Dəmirçinin bugünkü verilişimizdə anmağı özümüzə borc bildik və düşünürəm ki, Həsən Dəmirçinin qayəsi Güney Azərbaycan qayəsi idi, Güney Azərbaycan idi və bugün də ondan danışaq. Həsən Dəmirçinin yolu necə davam etdirilir? Bugün Güneydə hansı proseslər gedir? Həsən Dəmirçinin ruhunun şad olması üçün hansı işlər görməkdir? Bundan danışacaq ki, gerçəkdən onun da ruhu şad olsun. Buyurun, Nağı bəy. Təbii ki, yəni, belə insanların demək olar ki, ölüm tarixi yoxdur. Çünki belə bir insanlar o qədər ictimai fəaliyyətləri var ki, o qədər dərin demək olar ki, təsirlər, izlər buraxıb ki, yəni bu insanın fiziki olub-olmaması bunu dəyişmir. Niyə ki, ən azından keçən 40 ildə Azərbaycanın həm musiqisini, həm mədəniyyətini, həm incəsənətini yaşadan bir insan olub və çox ağır vəziyyətdə yaşadan. Yəni, bu çox önəmli. Ağır şərtlər altında. Çox ağır şərtlər altında. Yəni, siz hesab edin ki, orada dövlət tərəfindən heç bir dəstək yoxdur, heç bir yardım yoxdur, heç bir mərkəz yoxdur ki, bizim musiqimiz orada inkişaf eləsin, gəlişsin, yeni metodlar öyrənilsin, yeni tələbələr orada demək olar ki, tərbiyyət olunsunlar. Amma bu işləri Həsən bəy Dəmirçi tək başına görüb. Yəni, bu adam həqiqətən bir təşkilatçı insan idi. Həsən Dəmirçi təşkilatçı insan idi. Əgər bir təşkilat, rəsmi bir təşkilat yoxdursa orada, yəni bu anlama gəlmir ki, Həsən bəyin gördüyü işlər bir təşkilatdan daha azdır. O imkan yoxdur hər halda. Amma siz hesab eləyin, mən yaxından şahid olmuşam, yəni bütün bizim o milli və əlamətdar günlərimiz Təbrizdə və hətta ətraf şəhərlərdə Həsən bəy Dəmirçinin təşəbbüsü ilə olub və keçirilib. Və bunların hamısında da mən yaxından şahidəm ki, çox ağır təzyiqlər olub, təhdidlər olub ki, belə mərasimlər qurulmamalıdır filandır. Amma bunlara rəğmən bu insan yaşadıb, qoymayıb 21 Azər orada unudulsun. Gəncləri də tanış eləyib 21 Azərlə. Yəni, eyni zamanda ki, Həsən Dəmirçi bir musiqi ustadı olub, bir tar ustadı olub, muğam ustadı olub. Onunla yanaşı da gənclərin mariflənməsində və gənclərin Azərbaycanın dili, mədəniyyəti, incəsənəti, tarixi və varlığını tanıtdırmaqda Həsən Dəmirçinin həqiqətən unudulmaz və çox böyük bir rol olub. Onun üçün də mən belə hesab eləyirəm ki, yəni
Təbii ki, onunla çiyin-çiyinə fəaliyyət göstərən insanlar da olub. Mən burada heç adların çəkməyi də lazım deyil. Yəni, bəlkə də onlar üçün bir problem yaransın. Amma başda gedən və ən təsirli şəxs ki, bu fəaliyyətləri davam etdirib və bu fəaliyyətləri demək olar ki, Həsən bəyin başına gələn məsələlər, ona olan qarşı təziqlər 1-2-3 deyil. Yəni, siz hesab edin ki, 2006-cı ildəki birinci ayaqlanma Təbrizdə çox ciddi formada bir xordat hadisələri oldu. Demək olar ki, o tarixdən ölümünə qədər bu insanın üstündə dayanmadan təziqlər olub. Həbsə atdılar, sonra o musiqi məktəbini bağladılar. Bunu ölkədən çıxmağa demək olar, məhdudiyyət qoydular, pasportunu aldılar, sorğu-suala çəkdilər, dəfələr tutdular, dəfələr həbsə atdılar. Bunların heç biri bu insanın o sarsılmaz iradəsində heç bir təsir buraxmadı. Çox maraqlıdır sözün qüvvəti Nağbəy. 2014-cü ilin dekabrında Qorsal Cəmiyyətinin təsis etdiyi Türkiyə xidmət ödülü üçün bura dəvət olunmuşdu. Mən də həmən gün şərəf medalı aldım Qorsal Cəmiyyət tərəfindən və öz şərəf medalımı Güney Azərbaycanda həbsdə olan Lətif Həsəni, Mahmud Fəzli, onda Səid Mətin Pur və başqaları Radmir Quluzadə və Yürüş Mehrəbəli, bütün dostlarımız ki, əzizlərimiz ki, həbsdə idilər, onlara deməli, təqdim etdim. Həmən görüşdən sonra, həmən təqdimatdan sonra burada çox gözəl bir çıxış elədi. Və Həsən Dəmirçinin çıxışı indiyə qədər yadına deyirdi ki, biz heç yerdən dəstək almadan özümüz öz gücümüzlə, özümüz öz düşüncəmizlə, xalqımızın istəyi ilə bu işi görəcəyik. Yəni, kənar təsirləri rədd edən bir çıxış idi. O da bəlli idi ki, qaydandan sonra Həsən Dəmirçiyə təziqlər olacaq. Həsən Dəmirçi 2 həftə sonra, səhv etmirəmsə, neçə gün sonra Təbrizə dönəndən sonra həmin Türkiyə xidmət ödülünü orada müvafiq orqanlar, ya təhlükəsizlik xidməti tələb eləmişdi və onun təzədən ölkədən çıxışına qadağa qoymuşdular. Yəni, adamla, o yaşda insanla bu cür rəftar etmək gerçəkdən nəinki insan haqlarına, heç mənəviyyətə belə sığmır. Yəni, mən də şahidi olmuşam ona qarşı olan təzirləri. Şübhəsiz, Həsən Dəmirçinin etdiyi əməllər təkcə 2006-cı ildən üzvəri ilə ölçülmür. Həsən Dəmirçi bir musiqi xadimi kimi də, bir xeyriyyəçi kimi də və bir Azərbaycan kişisi kimi də təsadüfü deyil ki, Həsən Dəmirçi, yəni Həsən Azərbaycan deyirdilər Güney Azərbaycanda. Öz fəaliyyətini göstərdi. Və o millət tərəfindən verilən ad. Bəli, şübhəsiz ki, ona verilən adlardan, yəni haqq etmiş addır və o adları çox az adamlar qazanır. Və onun yolunun davamı haqqında istəyirsiniz danışaq. Əgər Həsən Dəmirçi haqqında xatirəniz varsa, yenə də onu da danışa bilərsiniz. Mən sadəcə olaraq müdaxilə etməkdə şahid olduğum bir durumu dedim sizə. Doğrudur. Yəni, demək olar ki, adına gəldiyimizdə bəlkə bir zarafatın da yeri var burada. Mən Təbrizdə olduğum zaman ki, bir il həbs cəzası verilmişdi. Mən 6 aydan sonra çox çətinliklə bəraət qazandırdım. İranın Ali Məhkəməsində, Tehranda. Və sonra mən radio zamanı ilə bir müsahibə elədim və ikimizin bir ortaq müsahibəmiz yayıldı. Mən orada demişdim ki, mənim müvəkkilimin əsl adı Məhəmməd Həsən Hərgülüdür. Amma özü özünə Həsən Dəmirçi adını seçib, çünki dəmirçiliyi ilə məşğul olub, yəni əsl onun peşəsi dəmirçiliyi olub. Və xalq buna Həsən Azərbaycan adı verib və bu ad xalqın tərəfindən verilən bir addır. Və həqiqətən də bu adı haqq edən bir insan olub, çünki onun gördüyü işlər Azərbaycan əsasında və siz Güney dediniz, yəni təbii ki, Güneyi qəsd eləmirsiniz, yəni o bütün Azərbaycan, bütün Azərbaycanı düşünən bir məfkurəli insan idi və bunun eşqini, yəni Azərbaycan eşqini hər türlü yəni bəlli edən bir insan,
öz həyatında, öz danışığında, dostla, düşmənlə, yəni öz mövqeyindən bir addım belə geri oturmadı bir insan. Və söhbət gedirdi, söhbət getdi buradan ki, o adı millət ona verib, Həsən Azərbaycan adını. Dostlardan, Güneydən, o milli faallardan danışırdıq, deyirdilər ki, Həsən bəy Dəmirçinin istəyirlər yerinə birini qoysunlar. Dedim ki, belə şey ola bilməz. Həsən Dəmirçi o yeri ona biri verməmişdi ki. Haqq etmişdi. Qazan. Haqq etmişdi və o yeri, demək olar, bir-iki gün söhbəti deyildi. Bəlkə 30 il, 40 il, 50 il davamlı bir fəaliyyətin nəticəsində tapılan və ona demək olar ki, layiqi bir yer idi. Əlbəttə yəni, ki, necə ki, Quzey Azərbaycanda Əbülfəz bəyə Elçibəy ləqəbi verildi, necə ki, Xəlil Rzaya Ulutürk ləqəbi verildi, xalq tərəfindən verildi və bu haqq etdilər. Həsən bəy də özü dəmirçi ləqəbi seçsə də xalqın Azərbaycan verildi və bugün də Azərbaycan adı ilə yaşayır ölkələrdə. Yəni, o hər bir müqayisə qüsurludur, hər hansı müqayisə qüsurludur. Həsən Dəmirçinin yolu haqqında, Həsən Dəmirçi qoyduğu iş haqqında mən deyirdim ki, danışaq. Yəni, dostlara da tövsiyəm bu olardı. Davam edin. Əsas da budur. Yəni, Həsən Dəmirçi mən dediyim kimi təşkilatçı bir insanıdır. Onun açdığı cığır həqiqətən də elə bir cığırdır ki, onun qarşısını daha heç kim ala bilməz. Niyə ki, Həsən bəy Dəmirçinin tərbiyə etdiyi tələbələri, öyrənciləri hal-hazırda dünyanın dörd bir guşasında hərəsi özünə görə bir ustad sayılır. Yəni, musiqi sahəsində Həsən Dəmirçinin tərbiyə etdiyi insanlar özləri bugün artıq öyrədirlər. Və sırf musiqi öyrətmirlər. Biri bir söz demişdi, gözəl bir söz, onun Əbu Reyhan dörd yolunda ki, onun iş yeri var idi, Dəmirçi xanası. Deyir ki, mən orada mədrəsiyə gedib gəlirdim o zamanlar. Deyir, hətta Həsən Dəmirçinin o Dəmirçi xanasında işləyən uşaqlar belə girəndə çox sadə bir uşaqlar, o savadsız filan, deyir, oradan çıxanda hətta gedib özlərinə bir iş yeri açandan sonra bunlar özləri də bir savadlı, ondan sonra milli hisli bir insanlar olur. Yəni, bu insan dayanmadan ətrafdakı bütün insanların marifləndirməsinə və bu marifləndirməni də yəni, heç bir iddiası olmadan, yəni bir çox insanlar vardır ki, Həsən bəy Dəmirçinin bir çox özəlliyi var. Bu insanın akademik savadı olmayıb. Doğru. İnstitut görməyib bu adam. Hətta məktəbi də başa verməyib. Amma onun oxuduğu kitablar bir çox akademik insanlardan qat-qat çoxdur. Yəni, bu adam hardan danışsaydın, onun sözü vardır, gəlsin, mübahisə eləsin, ona görə öz görüşünü bildirsin. Fikir sahibidir, bəli. Həqiqətən fikir sahibi. Və başqa tərəfdən də demək olar ki, söhbət getdi o açdığı cığırdan, o cığır demək olar ki, çox genişdir, həqiqətən də. Yəni, onun o buraxdığı izlər o qədər dərindir ki, o qədər belə güclüdür ki, artıq bugün davam edir. Yəni, o əsas qoyduğu daşlar, bir növrə daşı, biz hal-hazırda şahid oluruq buna ki, Həsən bəy Dəmirçidən sonra keçirilən tədbirlər, olsun 21 Azər tədbirləri, olsun başqa tədbirlər, elə olduğu zaman kimi, Həsən bəy Dəmirçinin olduğu zaman kimi çox güclüdür. Çünki bu insanın o bəxş etdiyi və o yaratdığı bir, demək olar ki, miras həqiqətən də ölməz və tükənməzdir. Ruhu şad olsun, biz saatlarla danışa bilərik təbii ki, bu haqda. Amma Həsən Dəmirçinin qayəsi, məqsədi, məramı, hədəfi nə idi? Mən istəyərdim ki, verilişimizi məhz Həsən Dəmirçinin hədəfi olan Azərbaycanın dilimizin, mədəniyyətimizin varlığı uğrunda apardığı mübarizənin hədəfi nə idisə, onun haqqında danışaq. Həsən Dəmirçi bir ildir cismi olaraq aramızda yoxdur və mən cəsarətlə deyirəm ki, hər yerdə o var. Yəni, nə qədər ki, Azərbaycan var, bir dəfə bunu
Doktor Zavadiyyat haqqında demişdim ki, nə qədər ki Azərbaycan var, nə qədər ki millətimiz yaşayır, adın həmişə əvvəl yaşardır. Bu, Həsən Dəmirçiyə layiqdir. Bu, Həsən Dəmirçidən sonra dünyasını dəyişən, bu yaxınlarda Əziz Kurvəli də durub dünyasını dəyişdi, ona da durdum, rəhmət deyilik şübhəsiz ki, onun da dəfin mərasimi, Həsən Dəmirçinin dəfin mərasimindən sonra Güney Azərbaycanda haqq uğrunda, ədalət uğrunda, dil, mədəniyyət, milli kimlik uğrunda mübarizənin bir göstəricisi idi. Biz bunu da şahid olduq. Amma bu proseslərin həmişə önündə bir el aqsaqqalı olur. O el aqsaqqalının bugün vəfatından bir il keçir. Biz onu hər zaman rəhmətlə anırıq. Mən istəyərdim ki, onun fəaliyyətinin sonucu olan son dönəmi, Güney Azərbaycanda durum necədir? Şübhəsiz ki, siz siyasi fəaliyyətdən daha çox insan haqları sahəsində çalışırsınız. Nə görünür Güney Azərbaycanın gələcəyi ilə bağlı məntəqədə də proseslər dəyişir. Mən istəyərdim ki, 5-10 dəqiqə sonunda bununla bağlı danışaq. Mənə də gəldik həm də Həsən Dəmirçinin ruhu şad olur. Məncə, yəni, gənc nəsldə çox böyük bir oyanış var və təbii ki, Həsən bəy Dəmirçinin də çox böyük rolu burada. Yəni, mən ölmədən də bunu demişəm. Yəni, indi yaşamır demək olar ki, bəzən axı bizdə belə şey var, insanın var olduğu zaman heç danışmazlar, öləndən sonra ay tədbir qoyurlar filan, o danışar, bu danışar. Həqiqətən mən Həsən bəy Dəmir, və tək mən yox, yəni bir çox insanlar bu insanın o yaşadığı zaman da, çünki gördüyü işlər o qədər dərin və təsirli işlər olub ki, danılmaz bir demək olar işlər və fəaliyyətlər olub. Onun üçün də bu gənc nəslin içində çox böyük bir oyanış var və bu oyanış demək olar ki, o qədər dərindir ki, yəni bəlkə sistematik və bir təşkilat kimi olmasa belə çox güclü potensial var. Yəni gənclərdə bu ki, artıq öz danışıqlarında türkcə danışsınlar, yazdığı mesajları türkcə yazsınlar və çalışsınlar ki, uşaqların adlarını, dükanların adlarını artıq türkcə qoysunlar və hakimiyyətlə də bir demək olar ki, qarşı-qarşıya gəlmə var. Təbii ki, onlar istəmirlər. Amma millətin içində dirənmə var. Yəni, mən tanıdığım insan var ki, orada 5 ay, 6 ay uşağına şinasnamə, şəxsiyyət vəsiqəsi almayıb ki, mən istəyirəm ki, uşağım öz adı olsun, Azərbaycan adı olsun, Türk adı olsun. Mən də çoxlarını gördüm, elə geri şeydən. Yəni, bir dostumuz var idi, Nalı bəy, Kərəz şəhərində. Oğluna yaşam adını qoyurdu. Məsələ polisə belə çəkildi, çünki getmişdi o səhvdə əhval deyirsiniz, adların qeydiyyət idarəsindən. Orada demişdilər ki, sən bir yana adı, xarici adı görürsən. Demişdi, nə xarici adı, yaşamaqdandır. Nəyəsə, orada onlar mübahisə edəmişdilər, polisə 110 polisinə zəyib olmuşlar, gəlmişdi, adamı həbsə atmışdılar. Çıxdı, yenə getdi onu. O dedi ki, mən bu adı ona görə israr elədim ki, ondan sonra 4-5 dostumuz da o adı qoydu ki, o adı artıq qeydiyyatdan keçdi. Yəni, bu özü də bir savaşdır. Bəlkə də bizi izləyən Quzey Azərbaycandan olan soydaşlarım üçün bu biraz inandırıcı görünməyə bilər. Amma Güneydə bu proseslər gedir. Güneydə artıq son 20-25 ildə insan milli azadlıq hərəkatına sırf Türk milli kimliyi elementi daxil olub ki və millətimizin bugün mübarizəsi milli kimlik mübarizəsidir. Bu milli kimlik mübarizəsində Həsən Dəmirçilər, Cavad Heyətlər və bugün aramızda olmayan onlar da insanlar var ki, doktor Zeytabını burada xüsusi qeyd etmək istəyərdim. Və bugün sağlığında da mübarizə aparan insanlar var, yazdıqlarını oxuyuruq, mühəndis Raşidinin yazdıqlarını xüsusi qeyd etmək istəyərdim. Yəni, Güney daxilində yazırlar, doktor Bəyatın, yəni bunlar hamısı yazırlar, yaradırlar və təbii ki, bu ocağın hər zaman dəyərli yerində Həsən Dəmirçi olacaq, Həsən Dəmirçinin yeri özəl. Nağı bəy, mən yenə təkrar edirəm ki, mən çox istəyərdim ki, yaxın gələcəkdə Güney Azərbaycanın taleyi necə ola bilər? Bir ictimai xadim kimi, bir insan haqları fəalı kimi, bir Avropadan Güney Azərbaycan necə görünür? Verişimizin sonunda bunu da eşidək sizlərə. Mən dediyim kimi, yəni orada olan milli ruh və demək olar, onun istiqamətində potensial və bilqüvvə güc həqiqətən çox dərindir. Amma təəssüf ki, bizim orada
və ya hətta xaricdə güclü bir təşkilatımız yoxdur. Yəni bu zaten təşkilat yaratmağa imkan verilmir. Xaricdə olanlar da təşkilat sayılmır. Yəni bu da bir həqiqətdir də, bu danılmazdır. Yəni 3-4 nəfərlə təşkilat olmaz. Təşkilat daha güclü olmalıdır, daha müxtəlif təyiflərdən olmalıdır və bir araya gətirən bir bizdə olmayıb. Amma bu potensial var, həqiqətən var. Və bu potensialin qüvvədən feilə minməsinə məncə sözdən əmələ keçməsi. Hə, sözdən əmələ keçməsi yəni çox sürətlə ola bilər. Çünki artıq material hazırdır. Artıq o milli hiss, yəni mən çox cürətlə deyə bilirəm ki, Güney Azərbaycanda milli ruh Quzey Azərbaycandan qat-qat çoxdur. Qatılıram, mən də qatılıram. Və özəlliklə gənclərin arasında. Sadəcə Güneydə siyasət məktəbi, siyasi mübarizə məktəbi o mərhələləri keçmədiyinə görə, siz demişdir, o material həddində qalıb, onu istiqamətləndirmək lazımdır. Şübhəsiz ki, orada minlərlə, yox, bəlkə milyonlarla insan var ki, bugün bu prosesə hər zaman ayağa qalxıb öz sözünü deməyə hazırdır, amma doğru, düzgün onu istiqamətləndirmək lazımdır. O da siz düz deyirsiniz, haqlısınız siz ki, xaricdə olanlardan gözləntilər çoxdur. Yəni, gözləntiləri təmin etmirlər təbii ki. Çalışanlar varsa olsunlar və siz özünüz də çalışırsınız. Amma bir araya gəlib çalışmaqdan ötürü nə mani olur, onu bilmirəm. Yəni, siz 5 il bundan qabaq da siz şahid ediniz ki, bir araya gəlməkdən ötürü mümkün şərait yaranmışdır. Amma hansı qüvvə buna mani olur, hələ ki, bilmirik. Ümid eləyək ki, birlik olacaq. Ümid eləyək ki, xaricdən də daxilə olan mesajlar, birlik mesajları olacaq. Bizim başqa seçimimiz yoxdur. Biz məhkumuq bir olmağa. Çünki qarşımızda istər Quzey Azərbaycan olaraq, istər Güney olaraq çox güclü və təşkilatlanmış, istər inzibatı, hərbi, maliyyə resursları olan rəqib və düşmənlər var. Onların qarşısında birliyimiz vacibdir, təbii ki. Buyurun, Nalı bəy, siz fikirlərinizi tamamlayın. Mən bir məsələyə toxunmalıyam. Çox, mənim üçün çox dəyərli və diqqət çəkən bir məsələdir. O da budur ki, Güney Azərbaycanda hal-hazırda demək olar bir çox toylarda və tədbirlərdə və mərasimlərdə Bəxtiyar Vahabzadənin Azərbaycan sənsən mənim ülviyyətim şahı. Hətta Həsən Dəmirçinin dəfnində belə səsləndirildi. Səsləndi və o demək olar ki, onun da yaradıcısı və onu təbliğ edən və toylarda, yəni çox ağır vəziyyətdə, bəlkə hətta mən elə zamanlar olub ki, o toy sahibi də buna qarşı olub ki, oxunmasın filan. Amma bu insan o qədər dirəndi ki, bu artıq indi orada avtomatik bir vəziyyətdə elə gedir. Yəni, ənəniyə çevrildi. Ənəni, həqiqətən də belədir. Və orada elə bu Azərbaycan marşı adında gedir. Və buna çox böyük hörmət var, bu oxunanda insanlar ayağa qalxır, əlini ürəyinin üstünə qoyur və bu da bu insanın demək olar ki, təlaşı nəticəsində, səyi nəticəsində yaranan bir məsələ idi. Mən bir başqa özəlliyə də Həsən bəy Dəmirçi haqqında toxunmaq istəyirəm, o da bu insanda, yəni o yaşda təslim Eylməzlik. Olmamaq və əylməmək faktorudur. Və elə yazdığı bir şeir də belə idi ki, Təbriz təslim ola bilməz, dünya belə qala bilməz. Özünün yazdığı və bəstələdiyi çox gözəl bir. Ki, 85-ci ildə, 2006-cı ildən sonra bunu yazdı və bəstələdi. Bir il məhkumiyyətində ki, mən sonra Divan-ı Ali Kişvərdə, Ali Məhkəmədə o bəraət qazandırdım. Mən sonra gəldim ki, getdim zindanda görüşdü və sonra dedim ki, artıq həbs qurtardı. Yəni, bu 2006-cı il olaylar. 2006-cı il. Siz onun vəkili olaraq. Bəli. Və bu zindandan çağırdılar o ədliyyə ki, orada bunu buraxsınlar. Mənə dedi ki, məni necə buraxırlar? Elə bilirdi ki, şərti azadlıqdır. Amma bəraət aldınız. Hə, bəraətdir. Dedi, yox, mən qəbul eləmərəm. Mən də bilirəm nə deyir axı. Deyirəm ki, Həsən ağa, sən qeyd-şərtsiz buraxılırsan, sənə bəraət almışıq. Deyir belə,
azadi, məşrut şərti azadlıq filan zat olmasın. Mən elə şey qəbul eləmərəm, nə bilim, təliq qəbul eləmərəm mən. Dedim, yox, birbaşa sən bəraət hökmü ilə çıxırsan. Yəni, bu ruhiyyə, bu iradə, hətta bəlkə gənc insanlarda belə nadir görünən bir məsələdir. Amma bu insan deyirdi ki, mənim heç günahım yoxdur. Heç günahım əgər yoxdursa, mənə deyə bilməzlər ki, səni bu şərt ilə azad edirik ki, belə olsun, elə olsun. Deyirdi, mən əgər buraxılıramsa, mən qeyd şərtsiz buraxılmalıyam. Günahsızlığım sübut olmandan sonra, yəni təbii ki, nə deyə bilərik? Gerçəkdən mən də hər zaman yazılarımda Həsən bəy haqqında onu sarsılmazlıq, əyilməzlik simvolu kimi qeyd etmişəm. Məncə yanılmamışam. Siz də illərdir yanında olan birisi kimi. Hətta siz xaricə gedəndən sonra da o bağlarınız heç zaman qorxmadı. Daha da gücləndi və keçən il onun vəfat günlərində də Bakıdaydınız. Onu da şahid oldum ki, siz nə qədər sizə ağır oldu. Ruh şad olsun, biz bugün Soydaş proqramını ölməz və cəsarətlə deyirəm, Həsən Dəmirçi heç zaman ölməyib. Həsən Dəmirçi bizim üçün, millətimiz üçün, Təbrizimiz üçün də, Bakımız üçün də ölməzdir, həmişə yaşardır. Ruh şad olsun və onun işığı hər zaman bütün Azərbaycan davasına nur saçacaq, buna inanıram. Və əziz izləyicilər, bir daha nəzərinizə çatdırıram ki, bugün Güney Azərbaycan və Həsən Dəmirçi haqqında danışdıq və müsahibimiz hal-hazırda Almaniyada yaşayan Güneyli soydaşımız, insan haqları fəalı Nağı Mahmudiyev. Sağ olun, sağlıqla qalın. Təşəkkürlər, Nağı Bey. Çox sağ olun.